Aileler ve dostlar üçün bu ürək ağrıdan kədərli bir divardır. Qaçırılan və Qəzzaya aparılan 199 və ya daha çox mülki vətəndaşdan bəzilərinin şəkilləri itkin düşdüklərini xatırlatmaq üçün İsrail Müdafiə Nazirliyinin qərargahı qarşısında asılıb. Qaçırılanlar arasında uşaqlar və yaşlılar da var. Girovların yaxınları bir araya gələrək ailə üzvlərini evlərinə qaytarmaq üçün hökumətə təzyiq göstərməyə çalışır. 70 yaşlı bibim Adina Moşeni Girov götürüblər. O xəstədir. Onu pəncərədən çıxarıblar. Onunla nə baş verdiyini saatlar sonra bildik. Çoxları bizə onun iki terrorçu arasında olduğu videonu göstəriblər. Qəddar terrorçular onun ərini öldürüb, özünü isə motosikletlə Qəzza zolağına aparıblar. Ailələr deyirlər ki, bir həftədən çoxdur ki, hökumətin heç bir nümayəndəsi onlarla görüşməyib. Lakin İsrail vətəndaşları fəaliyyətə başlayıb. Onlar burada, Tel-Əviv'də sərgi mərkəzində itkin düşənlər üçün döyüş otağı açıb. Müharibə başlayana qədər bu insanların çoxu İsrail hökumətinin planlaşdırdığı məhkəmə islahatlarına qarşı 9 ay davam edən kütləvi etirazların arxasında duran təşkilatlardan biri, Silah Qardaşları adlı qrupun üzvləri idi. İndi qrup diqqətini girovların tapılmasına yönəldi. Buraya müxtəlif sektorlardan texnologiya, dindirilmə, kəşfiyyat, sosial şəbəkələrdən olan İsrail vətəndaşları toplaşıb. Onlar burada nə baş verənlərin tam görüntüsünü yaratmağa çalışır. Reichman Universitetinin informasiya sistemləri üzrə professoru Nahon deyir ki, onlara tapdıqları məlumatlar gilovlardan yüzdən çoxunun hələ də sağ olduğuna inanmağa imkan verib. O, könüllülərinin əldə etdikləri məlumatları İsrail təhlükəsizlik xidmətlərinə göndərir. Sosial şəbəkələrdə insanlar haqqında çoxlu məlumat tapdıq, bəzi hallarda onların öldürüldüyünü başa düşürük və sonra məlumatları dəyişdirmək və yeni məlumatlar əldə etməyə çalışırıq. Digər hallarda biz onların sağ olduqlarını, necə sağ qaldıqları və hazırda nə etdiklərini onlayn yazdıqlarını görürük. Kifayət qədər məlumatımız olmadığı halda isə əlavə araşdırmalar aparırıq. O deyir ki, İsrail ictimaiyyətinin reaksiyasına görə ölkəsi ilə fəxr edir. Vətəndaşlar əsgərləri ərzaqla təmin edib, Qəzza yaxınlığında evlərindən didərgin düşmüş 10 minlərlə İsrailliyə və travma keçirənlərə psixoloji yardım ediblər. Gördüyünüz kimi insanlar sadəcə bir araya gələrək güclü olmaq və bu vəziyyətdən qalib çıxmaq üçün nə etmək lazımdırsa edirlər. Bu mənim üçün ən böyük nikminlik mənbəyidir. İsrail Qəzzanı qurudan işğalı hazırlaşır. Lakin bir çox İsrailli girovları geri qaytarmağın əsas prioritet olduğunu deyir.